Bəzilər deyir ki, bunlar koronavirustan elə də qorumur. Yox, o barədə bilmirəm biz. Yəni məlumatım yoxdur. Bir var ki, bir günlük olsun. Bir günlük olsun. Bir var 5-6 gün, bir həftə ərzində bunu saxlamaq olar bu maskanı. Koronavirustan qorunmaq üçün istehsal edilən maskaların heç də hamısı bizi gözə görünməz düşməndən qorumur. Hətta bəziləri əksinə, daha təhlükəli və sağlamlığımıza ziyandır. Xüsusən də qara maskalar. Türkiyəli professor Hüsnü Pulluqçu bu qənaətdədir. Onun fikrincə, yuyulan qara maskalar insanları virustan qorumaq üçün uyğun deyil. Dışarıda görüyoruz, şu tür nanomaskaya yıkanabilir deyə geçiyor. Qara maskalar yalnız cərrahi maska üzərində bəzək kimi taxıla bilər. Bəzi insanlar yuyula bildikləri üçün qara maskalara üstünlük verirlər. Ancaq onları taxdığınız zaman üzümüzə kip bağlanmır. Tez-tez nəfəs aldığınız zaman bu parçanın ağzınıza və burnunuza yapışdığını hiss edirsiniz. Bundan savaya askırsanız və ya üskürsəniz ağzınızdan çıxan damcılar ətrafa sıçraya bilər. Bu damlacıkları geçiriyor gördüğünüz gibi. Heç bir anlamı yok kullanılması açısından. N95 və FFP2 maskalarına gəldikdə isə, onlar sizi virustan qoruya bilər, lakin bununla yanaşı, səhətinizdə problemlər də yarada bilər. Tibb Universitetinin Yolxucu Xəstəliklər Kafedrasının dosenti Elza Orcova deyir ki, bu maskalardan xəstə ilə sıx təmasda olan tibb işçiləri və laboratoriyada çalışanların istifadə etməsi məsləhətdir. Gündəlik istifadə üçün isə tövsiyə olunmur. Nəfəs vermə zamanı karbon qazı həmin respiratorun daxilində toplanır və nəfəs alma zamanı o yenidən deməli ağciyərlərə daxil olur və ağciyərlərdən patoloji prosesə səbəb olur. Nəticədə demək xoşa gəlməz hallar baş verir. Bu da baş gicəllənməsidir, bəzən huşun pozulmasıdır və ya itməsidir, arterial təzyiqin aşağı düşməsidir, ürəkdən narahat və s. Bundan başqa, evdə hazırlanan maskalar da etibarlı deyil. Çünki bu cür maskalarda istifadə olunan parça və iplər arasındakı məsafələr böyükdür. Bu isə bizi nəinki virusdan qoruya, hətta ona yoluxmanı daha da asanlaşdıra bilər. Bəs hansı maskalar daha etibarlı və sağlamlığımıza ziyan deyil? İnsanların ziyansız istifadə edə biləcəyi cərrahi maskalardır, yəni adi tibbi maskalardır. Bunların üstünlüyü çoxdur, nəinki sağlam adamlar, hətta xəstəxanada tibb işçiləri və xəstələr bunu taxa bilərlər. Cərrahi maskalar elə hazırlanıb ki, maska üz ilə maska arasında boşluq olmur. Cərrahi maskalar daha çox güvənlidir, yəni etibarlıdır. İndi hər bir aptekdə istədiyiniz ölçüdə, formada, rəng və qiymətə uyğun maskalar var. Lakin işbazların toruna düşməyin. Qəşəng rəngdədir. Bu daha ucuz və ya bahadırsa yaxşıdır deyib sağlamlığınızı təhlükəyə atmayın. Təyinatı üzrə olan maskalara üstünlük verin. Gigiyenik və profilaktik üsullardan istifadə edin. Allahverdi Nadiroğlu, İbrahim Orucov, Space.